Prestij S Tədris Mərkəzində 1-ci sinifdən 7-ci sinifə qədər bütün fənlər üzrə hazırlıq proqramı tədris olunur. Həmçinin 8, 9, 10, 11-ci siniflər və əvvəlki illərin məzunları üçün abituriyent hazırlığı, tədris yeni təhsil proqramı kurikulum üzrə yüksək ixtisaslı müəllimlər tərəfindən aparılır. 2018-2019-cu illər üçün abituriyent qəbulu 98%. Bir neçə abituriyentimiz 600 baldan yuxarı nəticə göstərərək arzuladıqları ali məktəblərə qəbul olmuşlar. Tədris ili boyunca mövzu və ümumi sınaq imtahanları keçirilir. Xidmətlərimiz bununla da bitmir. Müəllimlərin işə qəbulu, magistr hazırlığı, 1-ci və 2-ci mərhələ, xarici dil danışıq kursları, dövlət qulluğu hazırlığı, yeni istifadəyə verilmiş prestij qids filialı sizlərin xidmətinizdə. Azərbaycan və Rus bölmələri üzrə 3-6 yaş arası uşaqlar üçün məktəbə qədər hazırlıq.